Bakı şəhərində daha bir dəhşətli qətl hadisəsi törədilib. Belə ki, Həzəsanov metrosunun qarşısında qadın qətlə yetirilib. Qafqaz İnfonun məlumatına görə 1976-cı il təvəllüdlü İlqar Qəribov keçmiş həyat yoldaşı, 1983-cü il təvəllüdlü Raminəni yolun ortasında bıçaqlayaraq qətlə yetirib. Baş prokurorluqdan daxil olan məlumata görə hadisə qısqanclıq zəminində törədilib. Baş vermiş ölüm faktı ilə bağlı Xətai rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi açılıb. İlqar Qəribov istintaqa təhvil verilib. Digər zəruri tədbirlər davam etdirilir. İctimaiyyətə əlavə məlumatlar veriləcək.